Salam, hər vaxtınız xeyir olsun. 8-ci sinif riyaziyyat dərsliyindən səhifə 66-nı açırsınız. Bu səhifədə kvadrat tənliyə gətirilən tənliklər mövzusuna aid olan tapşırıqları işləyəcək. Birinci tapşırıqla başlayaq. Çalışma nömrə 1-də yazır ki, yeni dəyişən daxil etməklə tənliyi həll edin. Gəlin birinci variantı həll edək. Birinci variantda yazır ki, mötərizə daxilində x üstə gələk 2-nin kvadratı, üstə gələk 3 vurulsun, mötərizə daxilində x üstə gələk 2, çıxılsın 54, bərabərdir 0. Baxın, gəlin burada əvəz etmə eləyək. X üstə gəl 2-yə hər hansı bir dəyişən deyək. Məsələn, x üstə gəl 2-yə deyirəm ki, a. Bu, x üstə 2-nin kvadratı deyildir. Olacaq artıq a-nın kvadratı. Üstə gəl, 3 vurulsun x üstə 2. X üstə 2-yə nə demişik? A demişik. Yəni, 3 vurulsun a. Çıxaq 54, bərabərdir 0. Yəni, bu tənliyi həll etməkdənsə, yəni, burada, belə deyim də, x üstə gəl 2-ni a ilə əvəz edib bu tənliyi həll edib, daha sonra a-nın qiymətlərini gətirib burada yerinə yazmaqla x-i tapmaq daha rahat olar da, düzdürmü? Aha, gəlin bu kvadrat tənliyi həll edək. Vuruqlarını ayırmaqla həll edək. Hansı iki ədədin hasili -54-ə, cəmi isə B-yə, yəni 3-ə bərabərdir. Burada A 1-dir. Bu da ki, 9 ilə 6 olacaq ki, hasil 54 fərqi 3-dür. Təbii ki, 9 və mənfi 6 olmalıdır, düzdürmü? 9-u mənfi 6-ya vurduqda mənfi 54 edir. 9-dan 6 çıxanda 3 edir. Deməli, hasili mənfi 54-də cəmi də 3-ə bərabər olan ədədlərdən biri 9, digəri isə mənfi 6-dır. O zaman tənliyin sol tərəfini vuruqlarını ayırsam, dəyişən A-dır. Olacaq A üstə gələk M. Vurulsun A üstə gələk N. N burada nədir? Mənfi 6. Yəni A çıxaq 6. Bərabərdir 0. Hasilin də 0 olması üçün vuruqlardan heç olmasa biri 0-dır. Ya A üstə gələk 9 bərabərdir 0, ya da A çıxaq 6 bərabərdir 0. Buradan alınır ki, A 1 bərabərdir. 9-u qarşıya keçirdirəm, olur mənfi 9, əks işarə ilə keçir. A 2 bərabərdir, mənfi 6-nı qarşıya keçirdirəm, əks işarə ilə keçir, olur müsbət 6. Biz A-nın 2 qiymətini aldıq. A nəyə bərabər idi? X üstə 2-yə. Biz X-i tapmalıyıq da. A-nı yox ki. Baxın, X üstə gələk 2 A-ya bərabər idi. A-nın 2 qiyməti olduğundan X üstə gələk 2 bir dəfə A-nın birinci qiymətinə, yəni mənfi 9-a. X üstə gələk 2 bir dəfə də A-nın ikinci qiymətinə, yəni 6-ya bərabər olacaq. Hər bir tənliyi həll edib X1 və X2-ni tapaq. Bu X1 olsun. Sağdakı mənfi 9 olduğu kimi qalacaq. 2-ni keçirdirəm qarşıya, müsbətdir qarşıya keçdikdə olacaq mənfi. X1 bərabərdir, 2 mənfədədir, toplayıb mənfi yazıram. 9 ilə 2-nin cəmi 11, X1 mənfi 11 oldu. X2-ni tapaq, X2 də bərabər olacaq, 6 çıx 2, yəni 4. Deməli, tənliyin köklərindən biri mənfi 4, mənfi 11-ə, digəri isə 4-ə bərabər oldu. Mənfi 11 və 4. Bu birinci variant. Lövhəni təmizləyib ikinci variantı da yazaq. Deməli, ikinci variantda 6 vurulsun. X üstə gələk 5 cəminin kvadratı. Çıx, 5 vurulsun, x üstə gələk 5, üstə gələk 1, bərabərdir 0. Yenə nə edəcəm? X üstə gələk 5-ə, bir dənə yenə a deyək. O zaman 6 vurulsun, x üstə 5-in kvadratı, yəni x üstə 5 a olduğundan olacaq a-nın kvadratı. Çıxaq, 5 vurulsun, x üstə 5, yəni a, üstə gələk 1, bərabərdir 0. Burada A əmsalı birdən fərqlidir. Yenə gəlin vuruqlarını ayırmaqla həll edək. Elə iki ədəd tapaq ki, onların hasili A və S-nin hasilinə, yəni 6 ilə 1-in hasilinə, yəni 6-ya bərabər olsun. Onların cəmi isə B əmsalına, yəni mənfi
5'e bərabər olsun. O da ki, hər ikisi mənfi olmalıdır ki, cəmi mənfi hasili müsbət isə hər ikisi mənfi olmalıdır. Mənfi 6 və mənfi 1-i yoxlayaq. Deməli, 6-nı 1-ə vuranda 6 2 mənfi ədədin hasili müsbət edir. Amma ki, mənfi 6 ilə mənfi 1-in cəmi mənfi 7 edəcək. Aha, yoxlayaq. İndi də mənfi 2 ilə mənfi 3-ü bu deyəcək. Mənfi 2-ni mənfi 3-ə vuranda, 2-ni 3-ə vuranda 6, 2 mənfi ədədin hasili müsbət edir. Mənfi 2 ilə mənfi 3-ün cəmi də ki, mənfi 5. Aha, deməli, hasili 6-ya, cəmi mənfi 5-ə bərabər olan ədədlərdən biri mənfi 2-dir, digəri isə mənfi 3-dür. Bu zaman tənliyin sol tərəfini vuruqlarını ayırsaq, A1-dən fərqli edir. Baxın, 6 vurulsun A-nın kvadratı, buradakı mənfi 5, mənfi 2 və mənfi 3-ün cəmindən ibarət olduğundan mənfi 5 A-nın yerinə mənfi 2 A və mənfi 3 A yazacaq. Mənfi 2 A, mənfi 3 A. Üstə gələk 1, bərabərdir 0. Bu ikisindən, bir də bu ikisindən ortaq vuruq çıxardaq mötərizə xaricinə. Nədir ortaq vuruq? 2A. 2A-nı çıxartdım mötərizə xaricinə. Burada nə qaldı? 6-nın 2 vuruğu mötərizə xaricinədir. 6-nı 2-yə böləndə 3 qaldı daxildə. A-nın kvadratı idi. 2 dənə idi. Biri xaricdə, biri xaricə çıxdısa, biri daxildə qalacaq. Çıx. 2A bütövlükdə mötərizə xaricində çıxdısa, yerində nə qalıb? 1 qalıb. Düzdürmü? Çıx. Buradan da ki, mənfini çıxardaq mötərizə xaricinə ki, 3A çıx 1 alınsın da. Burada axı 3, mənfi 3A üstə 1-dir. Mənfini çıxardıram ki, bu ilə eyni olsun ki, mötərizə xaricinə ortaq vuruq çıxarda bilim. Baxın, mənfi 3A-nın mənfisi çıxdı. Nəyə qaldı? Müsbəti. Müsbət 3A qaldı. Düzdürmü? Burada da ki, müsbət 1-dir. Müsbət 1 olmaq üçün aydındır ki, mənfi 1 yazmalıyam ki, buradakı mənfi ilə buradakı mənfi birlikdə müsbət etsin. Bərabərdir 0. İndi mənfi, 3A çıx 1, 3A çıx 1. Gördüyümüz kimi ortaq vuruqdur. Çıxardıram bunu mötərizənin xaricinə. Mötərizə daxilində nə qalır? 2A çıxaq. Burada da ki, nə qalıb? 1. 2A çıxaq 1. Bərabərdir 0. İndi hasilin 0 olması üçün vuruqlardan heç olmasa biri 0-dır. Ya 3A çıx 1 bərabərdir 0, ya da 2A çıx 1 bərabərdir 0. Buradan 3A bərabərdir. Mənfi 1-i qarşıya keçirsəm, müsbət 1. A da bərabər olacaq. A məçhul vuruqdur. Hasili böləcəm məlum vuruğa. Deməli, A1 3-də 1-ə bərabərdir. A2-ni tapaq, 2A bərabərdir. Yenə mənfi 1-i keçirdirəm qarşıya. Olur müsbət 1, A bərabərdir. 1 bölünsün 2. Deməli, A2 nəyə bərabər oldu? 2-də 1-ə bərabər oldu. Tənliyin köklərindən biri 3-də 1, digəri isə 2-də 1-ə bərabərdir. Amma biz hansı tənliyin köklərini tapdıq? Əvəz etdiyimiz tənliyin. Biz x-i tapmalıyıq axı. X üstə 5 bərabərdir A-dırsa, o zaman x üstə 5, x üstə 5 idi, düzdürmü? Hə, x üstə 5 bir dəfə A1-ə, yəni 3-də 1-ə, x üstə gəl 5 bir dəfə də A2-yə bərabər. Çünki x üstə 5 A idi, biz A-nın 2 qiymətini aldıq. 3-də 1 və 2-də 1. A 2 qiymət aldığından, deməli, A x üstə 5-də axı. Deməli, x üstə 5-də 2 qiymət alır. Hansı qiymətləri alır? 3-də 1 ilə 2-də 1. Deməli, buradan hər iki tənliyi həll edərək x1 və x2-ni tapacağım. X bərabərdir. 3-də 1 5-i keçirdirəm qarşıya. Olur mənfi 5. Buradan da ki, x bərabərdir. 2-də 1, yenə 5-i keçirdirəm qarşıya. Olur mənfi 5. Həll edək. X bərabərdir. Modulu böyük olan mənfisi aydındır ki, işarəmiz mənfi olacaq. 5-dən çıxacaq nəyi? 3-də 1-i. Burada da həmçinin mənfi olacaq. Modulu böyük çünki mənfidir. 5-dən çıxacaq 2-də 1-i. Aha, həll edək. Deməli, x bərabərdir mənfi. 5-dən bir dənə götürürük. 4, 4,
5'i de o götürdüğümüz 1'i de 2 3'te 3 kimi yazırıq. 4 tam 3'te 3 çıxılsın. 3'te 1. Ve burada ne alınır ki? X bərabərdir. Mənfi 4 tam 3'te 3'den 3'te 1 çıxanda 3'te 3'den 1 çıxanda 2. Mənfi 4 tam 3'te 2 oldu. X 1. İndi gəlin X2'ni tapaq. X 2 bərabərdir. Mənfi deməli 0 tam 10'da 5 çıxanda. Mənfi 4 tam 10'da 5 etdi ikincisinin cevabı. Belə. Bu da ikincisi idi, düzdür mü? İndi isə gəlin üçüncüsünü yazaq. Lövhəni təmizləyim. Deməli, mötərizə daxilində x kvadratı çıxaq x, bunun kvadratı çıx, 8 vurulsun. Mötərizə daxilində yenə x kvadratı çıxaq x, üstə gələk 12. Görürsünüz, hər iki mötərizədə nə var? X kvadratı çıxaq x var. Yenə də nəyə əvəz edəcəyik? X kvadratı çıxaq x-ı a ilə əvəz edəcəyik. A yazıram. Baxın, bu mötərizənin daxilindəki ifadəni a ilə əvəz edirəm. Olacaq a'nın kvadratı çıxaq. 8 vurulsun nə? A. Üstə gələk 12 bərabərdir 0. Gəlin vuruqlara, burada bərabər 0 yazmağı unutmuşam. Deməli, burada vuruqları ayırmaqla həll edək. Deməli. Gəlin elə 2, n və n ədədi tapaq ki, a 1 olduğundan hasil s-yə, yəni 12-yə, cəmdəki mənfi 8-ə bərabər olsun. Aydındır ki, mənfi 6 və mənfi 2-dir. 6-nı 2-yə vuranda 12, 2 mənfi ədədin. Hasili müsbət edir, mənfi 6 ilə mənfi 2-nin cəmdəki mənfi 8 edəcək. Hasili 12, cəmi mənfi 8 olan ədədlərdən. Biri mənfi 6-ya, digər nəyə bərabərdir? Mənfi 2-yə bərabərdir. Yəni bunu vyet teoremi ilə də seçmə üsulu ilə də yaza bilərik. Baxın, demişik ki, köklərin hasili nəyə bərabərdir? Köklərin hasili bərabərdir Q-yə, çevrilmiş kvadrat tənlikdir də. Bu, çevrilmiş kvadrat tənlik olduğuna görə köklərin hasili 12-yə bərabərdir. Köklərin cəmi isə bərabər olacaq x işarənin ikinci həddin əmsalına. İkinci həddin əmsalı nədir? Mənfi 8. Əks olacaq, müsbət 8. Bu da aydındır ki, 6 və 2-dir. 6-nı 2-yə vuranda eləyir 12, 6-nın üzərinə 2 gələndə edəcək 8. Deməli, A1, 6, A2 nədir? 2-dir. Köklərdən biri 6, digəri 2-dir. O zaman, baxın, A nə idi? X kvadratı çıxaq X idi. Deməli, X kvadratı çıxaq X. Bir dəfə 6-ya bərabərdir. X kvadratı çıxaq X bir dəfə də 2-yə bərabərdir. Hər ikisini həll edib, X-in uyğun qiymətlərini tapacağım. Deməli, baxın, x kvadratı çıxaq x, 6-nı gətirirəm, digər tərəfi olur mənfi 6, bərabərdir 0. Yenə, baxın, x1, x2, vyet tərimindən istifadə edəcəm. Bunların cəmi bərabər olmalıdır, nəyə? Çevrilmiş kvadrat tənlikdir, bərabər olacaq q, yəni mənfi 6-ya. Bunların, yox, üzr istəyirəm, cəm bərabər olur. İkinci həddin əmsalının əksi, mənfi 1-in əksi, müsbət 1, hasil bərabər olur nəyə? Mənfi 6-ya, düzdür mü? Hasil olacaq mənfi 6. Bu da ki, nədir? Baxın, 2 və 3-dür, amma 1-i mənfi 1-i müsbətdir. Mənfi 2 olacaq ki, ədədlərin 1-i mənfi 1-i müsbət olanda onların cəmləyəndə müsbət olması üçün, onların cəmləyə müsbət olması üçün modulu böyük olan müsbət olmalıdır, düzdür mü? Deməli, 1-i 2, 1-i mənfi 3-dür. Daha doğrusu 1-i mənfi 2, 1-i 3-dür. Mənfi 2-ni 3-ə vuranda mənfi 6, 3-dən də 2 çıxanda 1. Deməli, x1 bərabərdir mənfi 2-yə, x2 bərabərdir 3-ə. Buradan 2 dənə
X-in qiymətini aldıq. İndi gəlin bunu həll edək. Deməli, X kvadratı çıxaq X. 2-ni qarşıya keçirdirəm olur. Mənfi 2 bərabərdir 0. Baxın, X1 və X2 var. Artıq X3 və X4-ü tapacaq buradan. Baxın, X3 və X4-ün hasili bu çevrilmiş kvadrat tənliyi olduğundan sərbəst həddə mənfi 2-yə. X3 və X4-ün cəmi isə ikinci həddin əmsalının əksi. İkinci həddin əmsalı mənfi 1-dir. Onun əksi olacaq müsbət 1. Bu da ki, 2 və mənfi 1 olacaq. Baxın, yenə yoxlayaq. 2-ni mənfi 1-ə vuranda mənfi 2, 2-dən 1 çıxanda 1. Düzdür. Baxın, 2-dən də 1 çıxanda 1. Bunun da cavabı mənfi 2. Deməli, x3 bərabərdir mənfi 1-ə. X4 bərabərdir 2-yə. 1-i mənfi 1-dir, 1-i 2-dir. Baxın, köklərimizi yazıram buradan. 4 dənə kök oldu. Deməli, x1 bərabərdir mənfi 2. x2 bərabərdir 3. x3 bərabərdir mənfi 1. Və x4 bərabərdir 2. 4 dənə kök alındı. 4-cüsünü yazaq. Deməli, dördüncüsündə nə yazır? Mötərizə daxilində x çıxaq 2-nin kvadratı çıx 15 vurulsun x çıxaq 2 üstə gəl 56 bərabərdir 0. Aha, x çıxaq 2-yə yenə nə deyirəm? Deyirəm bir dənə a. O zaman olacaq a-nın kvadratı. Çıxaq 15 vurulsun A. Üstə gələk 56. Bərabərdir 0. Ədədlərdən gəlin vyet təlimindən istifadə edək. A1 və A2. Cəm bərabər olmalıdır ikinci həddin əmsalının əksi. Mənfi 15-in əksi, yəni müsbət 15. Hasil də bərabər olmalıdır sərbəst hədd, yəni 56. Hər ikisi müsbətdir. Cəm də hasil də müsbətdir. Deməli, eyni işarəli və hər ikisi də müsbətdir. Bunlar da ki, 7 və 8. Baxın, 8-i 7-yə vurduqda 56, 8 ilə 7-nin cəmi də ki, 15. Deməli, ədədlərdən biri, yəni köklərdən biri 8-ə bərabərdir. Digəri isə 7-yə bərabərdir. Deməli, biz A1 və A2-ni tapdıq. A x çıxaq 2-dir. Deməli, x çıxaq 2-nin 2 dənə qiyməti var. Biri 8-dir, biri də ki, nədir? 7-dir. Və buradan da x-i tapaq. X bərabərdir nəyə? 8 üstə 2. Yəni, mənfi 2 keçir qarşıya olur, müsbət 2, 8 üstə 2, 10. Buradan da x bərabərdir, 7 üstə 2, 9. Deməli, x1 10-a, x2 də 9-a bərabərdir. 5-cisini yazaq. Deməli, 5-cisində 3 vurulsun 2x çıxaq 3-ün kvadratı üstə gəl 17 vur 2x çıxaq 3 üstə gəl 10 bərabərdir 0. Düzdürmü? Nə edəcəyik? Bu dəfə hansılardır? Baxın, 2x çıxaq 3-lər. Bunlara bir dənə a deyirəm. O zaman olacaq 3 vurulsun a-nın kvadratı. Üstə gələk 17 vurulsun a. Üstə gələk nə? 10. Bərabərdir 0. Diskriminant tapaq. Diskriminant bərabərdir b-nin kvadratı. 17-nin kvadratı. Yəni 289 çıxaq. 4 vurulsun, a vurulsun, s. Baxın, 4-ü a-ya vuranda, yəni 3-ə vuranda 12, 12-ni də 10-a vuranda 120. Aha, indi də 289-dan çıxacaq 120-ni. Cavab nə edəcək? 9-dan 0 çıxanda 9, 8-dən 2 çıxanda 6, 2-dən də 1 çıxanda 1. Cavabımız nə etdi? 169 etdi.
169'da bildiğimiz kimi 13'ün kvadratıdır. Gəlin A1 və A2-ni tapaq. A1 bərabərdir mənfi 1. 17-nin mənfisi, yəni mənfi 17. Üstə gəl. Kök altında 169 13-dür. Bir dəfəlik 13 yazıram. Bölünsün 2A. 2-ni 3-ə vururam. Eləyir 6. Bərabərdir. Deməli, 17-dən 13 çıxıram. 4-dədir. Amma 17-nin işarəsi də mənfi 4. Bölünsün 6 və 2-yə ixtisar aparsam. 4-ü 2-yə böləndə 2, 6-nı 2-yə böləndə 3. Cavabımız mənfi 3-də 2 etdi. A2 bərabərdir. Burada da ki, mənfi 17. Bu dəfə çıxacam 13-ü. Böləcəm 6-ya. Bərabərdir. 2 mənfinin cəmi mənfi eləyəcək. Mənfini keçirdirəm kəsrin qarşısında. 17 ilə 13-ün cəmi 30. Bölünsün 6. Mənfi 36-ya böləndə 5. Deməli. A1 mənfi 3-dəkidir. A2 mənfi 5-dir. A nə idi? 2x çıxaq 3 idi. Deməli, 2x çıxaq 3 2 dənə qiymət alır. Bir dəfə mənfi 3-də 2 qiymətini alır. Bir dəfə də mənfi 5 qiymətini alır. Hesablayaq. 2x bərabərdir mənfi 3-də 2 üstə gəl. Çünki mənfi 3-ü keçirdim qarşıya oldu 3, müsbət 3. 2x bərabərdir 3-dən 3-də 2 çıxacam. 3-dən bir dənə götürürəm 2 və o bir dənəni 3-də 3 kimi yazıram. Çıxıram 3-də 2-ni. 2x bərabərdir 2 tam 3-də 3-dən 3-də 2 çıxanda 3-də 1 və x bərabərdir. X burada məçhul vuruqdur. Məçhul vuruğu tapmaq üçün hasili bölürəm digər vuruğa. Hasili düzgün olmayan kəsrə çevirək. 3-də bir dəqiqə. Məxrət 3-dür. 3 vur 2, 6 üstə 1, 7. Bölürəm 2-yə. 2-yə bölmək 2-də 1-ə vurmaq deməkdir. X bərabərdir. Məxrəcləri vururam. 2-ni 3-ə vuranda 6, sürətdə də 7. Deməli, x 1 bərabərdir. 6-da 7 düzgün olmayan kəsrini qarşıq ədədə çevirsəm, 1 tam 6-da 1 edəcək. Deməli, x 1, 1 tam 6-da 1-dir. X-2-ni tapaq. 2x bərabərdir. Mənfi 5. Mənfi 3-ü qarşıya keçirdəndə olacaq müsbət 3. 2x bərabərdir. 5-dən 3 çıxanda 2, amma ki, 5-in işarəsi mənfidir. X də bərabərdir. 2-ni 2-yə böləndə 1, mənfini müsbətə böləndə mənfi. X-2 nə oldu? Mənfi 1 oldu. Deməli, X-1, 1 tam 6-da 1. X-2, mənfi 1 olmuş oldu. Bu da 5-cisi. Lövhəni təmizləyib 6-cısını da yazaq. Deməli, 6-cısında nədir? X-in üstündə 4 çıxaq, 5 vurulsun, x-in kvadratı üstə gələk 4 bərabərdir 0. Nə edəcəm? Nə ilə əvəz edəcəm? Baxın, x kvadratını. X kvadratına bu dəfə deyəcəm A. O zaman, baxın, x üstü 4, x kvadratının kvadratı deyil. Çünki üstlər vurulacaq, eləyəcək 4 olacaq, x üstü 4 çıxaq, 5 vurulsun, x-in kvadratı üstə gələk, 4 bərabərdir 0. Burada x kvadratının yerinə a yazacam, olacaq a-nın kvadratı çıx, 5 vurulsun, yenə x kvadratının yerinə a yazacam, üstə gələk, 4 bərabərdir 0. A-nın kvadratı çıx, 5a üstə 4 bərabərdir 0. Deməli, bunu... Vyet teoremindən gəlin istifadə edək. Vyet teoreminə görə çevrilmiş kvadrat tənlikdə A əmsalı burdakı A kvadratının qarşısındakı əmsal 1 olduğundan çevrilmiş kvadrat tənlikdir bu. Çevrilmiş kvadrat tənlikdə köklərin hasili sərbəst həddə 4-də, köklərin cəmidəki Əks işarənin ikinci əmsalı, mənfi 5-in əksi, müsbət 5. Bu da ki, hər ikisi müsbətdir, aydındır ki, 1 və 4, 1-i 4-ə vuranda 4 edir, 1 ilə 4-ün cəmi 5 edir. Deməli, hasili 4 cəmi 5 olan ədədlərdən biri 1, digəri 4-dür. Deməli, A1 bərabərdir 1-ə, A2 bərabərdir 4-ə. Baxın, A nə idi?
AX kvadratıdır. Deməli yazıram ki, X kvadratı bərabərdir 1 və X kvadratı bərabərdir 4. A'nın qiymətini yerinə yazıram da. AX kvadratına bərabərdir axı. A'nın qiymətini yerinə yazdım. Əgər X kvadratı 1-dirsə, X bərabərdir müsbət mənfi kök altında 1. Kök altında 1-dəki 1-dir. Deməli, X 2 də bərabər, daha doğrusu, buradan da x bərabər olacaq. Müsbət mənfi kök altında 4. 4-dən də kök çıxacaq 2. Baxın, 4 dənə kök oldu. X 1 müsbət 1-dir. X 2 mənfi 1-dir. X 3 müsbət 2-dir. X 4-dəki mənfi 2-dir. 4 dənə kök olmuş oldu. Birinci tapşırığımız bitdi. İndi gəlin lövhəni təmizləyib ikinci tapşırığı yazaq. Baxın, burada nümunə də var idi. Nümunədə də nə ediblər? X üstəgəl 3-ü T ilə əvəz ediblər. Alınıb T kvadratı üstə 3T çıx 54 bərabərdir 0. Vuruqları ayırıblar. T1 və T2-ni tapıblar. Biz, yəni burada X üstə 3-ü T ilə əvəz etdiklərinə görə T-nin qiymətlərini uyğun olaraq X üstə 3-ü bir dəfə mənfi 9-a, bir dəfə 6-ya bərabər edərək X1 və X2-ni tapıblar. Belə. İkinci tapşırıqla davam edək. Deməli, çalışma nömrə 2. Yazır ki, tənliyi həll edin. A variantına baxıram. A variantında x üstə gələk kök altında x çıxaq 2 bərabərdir 0. Baxıram ki, mən bunu necə həll edə bilərəm? Heç nə. Təbii ki, yenə əvəzləmə edəcəyik. Nə əvəzləməsi edəcəyik? Baxın, əvvəlcə bunu görməliyik ki, buradakı x kök altında x-in kvadratıdır. X kök altında x-in kvadratıdır. Düzdür mü? Üstə gələk kök altında x çıxaq 2 bərabərdir 0. Gəlin əvəzləmə aparaq. Bu dəfə kök altında x-a deyək a. O zaman olacaq, baxın, kök altında x-in kvadratı, yəni a-nın kvadratı, üstə gələk kök altında x, yəni a çıxaq 2 bərabərdir 0. İndi gəlin. A1, A2-ni tapaq. Sonra A'nın qiymətlərinə uyğun olaraq nə edək? X-in qiymətlərini tapaq. Deməli, baxın. V teoremindən istifadə edək. V teoreminə əsasən çevrilmiş kvadrat tənliyin köklərinin hasili sərbəst həddə, köklərinin cəmi ikinci əmsalın əks işarəsinə. İkinci əmsal 1-də əks olacaq, mənfi 1. O zaman, deməli, mənfi 2 və 1. Mənfi 2 və 1-in hasili mənfi 2. Cəmidəki mənfi 2-nin üzərinə 1 gəlirəm, mənfi 1. Aha, hasili mənfi 2 cəmi mənfi 1 olan ədədlərdən biri. Nəyə bərabərdir? Mənfi 2 və müsbət 1. Deməli, A1 bərabərdir mənfi 2, A1 bərabərdir müsbət 1. Baxın, deyir ki, A nə idi? Kök altında x idi. Deməli, kök altında x bir dəfə mənfi 2-yə bərabər edib həll edəcəyik. Kök altında x-ı bir dəfə də müsbət 1-ə bərabər edib həll edəcəyik. Aydındır ki, hesabi kvadrat kökün qiyməti mənfi ola bilməz. Kökü yoxdur bunun. Deməli, biz nəyi həll edəcəyik? Bunu həll edəcəyik. Kök altında x bərabərdirsə 1-ə, deməli, x nəyə bərabərdir? 1-in kvadratına, yəni 1-ə. Aha, deməli, tənliyin kökü nəyə bərabərdir? 1-ə bərabərdir. Bu A variantı. İndi gəlin B variantını yazaq. Deməli, B variantında da ki, yenə, baxın, yazıb ki, x çıxaq, 2 vur kök altında x çıxaq, 3 bərabərdir 0. Yenə, baxın, x nədir? Kök altında x-in kvadratı.
kimi yazıram x-ı? Çıxaq 2 vur kök altında x, çıxaq 3 bərabərdir 0. İndi yenə kök altında x-a deyəcəm a. Burada kök altında x-in kvadratıdır. Yəni a-nın kvadratı. Çıxaq 2 vurulsun kök altında x, yəni 2 vurulsun a, çıxaq 3 bərabərdir 0. Gəlin a1 və a2-ni vektor təriminə istifadə edərək tapaq. Burada bu çevrilmiş kvadrat tənlikdir. Çevrilmiş kvadrat tənlikdə köklərin hasili sərbəst həddə, yəni mənfi 3-ə burada bərabər olacaq. Köklərin cəmi isə ikinci əmsalın əksi, ikinci əmsal mənfi 2, onun əksi olacaq müsbət 2. Burada da ki 3 və 1-dir. Baxın, mənfi 3, amma biri mənfi, biri müsbətdir. Hasil mənfisi, ədədlər müxtəlif işarəlidir. Aydındır ki, mənfi olan modulu kiçik olan olmalıdır ki, modulu böyük olan müsbət olsun ki, cəm müsbət olsun. Düzdürmü? Deməli, 3 və mənfi 1. 3-ü mənfi 1-ə vuranda edəcək mənfi 3. 3-dən də 1 çıxanda edəcək 2. Aha. Deməli, köklərdən biri A1 3-ə bərabərdir. Köklərdən digəri isə mənfi 1-ə bərabərdir. Deməli, A kök altında x idi. Deməli, kök altında x-dir 3-ə bərabər olan. Bir də kök altında x bir dəfə də mənfi 1-ə bərabərdir. Hesabi kvadrat kökün qiyməti mənfi ola bilməz. Bunun kökü yoxdur. Kök altında x a-ya bərabərdir. Daha doğrusu kök altında x 3-ə bərabərdirsə, o zaman x nə olacaq? 3-ün kvadratı, yəni 9. Deməli, tənliyin kökü nəyə bərabərdir? 9-a bərabərdir. Bu da ikinci tapşırığımız idi. Bitdi ikinci tapşırığımız. Keçən növbəti üçüncü tapşırığımızın izahına. Çalışma nömrə 3. Çalışma nömrə 3. Yazır ki, tənliyi həll edin. Modul T bərabər, modul X bərabərdir T əvəzləməsindən istifadə edin. Aha. A variantında nədir? X-in kvadratı çıxaq 3 vurulsun. Modulda X üstə gələk 2 bərabərdir 0. Baxın, buradakı X kvadratının yerinə nə yazaq gəlin? Modulda X-in kvadratı yazaq. Düzdürmü? Gəlin belə yazaq. Yəni ki, bu x-dir da, yəni x mənfi də olsa, müsbət də olsa, onun kvadratı və yaxud da modulunun kvadratı eyni olur da, onsuz da. Yəni x kvadratının əvəzinə modulda x-in kvadratı yazıram. Çıxılsın, 3 vurulsun, modulda x üstə gələk 2 bərabərdir 0 yazdım. İndi isə burada nə edirik? Modul x bərabərdir t əvəzləməsi. Edirik. Modulda x bərabərdir t. Modulda x-in kvadratı, yəni t-nin kvadratı çıxaq 3 vurulsun. Nə yazacağım? T üstə gəl 2 bərabərdir 0. Aha. İndi burada vektor təriminden istifadə edək. Köklərin çevrilmiş kvadrat tənlikdir. Köklərin cəmi, daha doğrusu hasili bərabərdir sərbəst həddə. Köklərin cəmidəki bərabər olacaq əks işarə ilə ikinci həddin əmsalı. İkinci əmsal. İkinci əmsal mənfi 3-dür, onun əksi olacaq müsbət 3. Bu da ki, aydın görünür ki, hər ikisi müsbət olmalıdır. 2 və 1-dir. 2-ni 1-ə vuranda 2 edir. 2-nin üzərinə 1 gələndə 3 edir. Deməli, T1 bərabərdir 2-yə. T2 də bərabər olacaq 1-ə. T nəyə bərabərdir? T kök modulda x-i düzdürmü? Deməli, modulda x bir dəfə 2-yə bərabərdir. Modulda x bir dəfə 1-ə bərabərdir. Buradan alınır ki, x bərabərdir müsbət mənfi 2 moduldan nə çıxır? Moduldan nə 2 çıxır? Ya müsbət 2-nin modulu müsbət 2 edir, ya da mənfi 2-nin modulu müsbət 2 edir. Deməli, buradan müsbət mənfi 2 çıxacaq. Buradan da müsbət mənfi 1 çıxacaq. Deməli, 4 dənə həll var. x1 müsbət mənfi 2, x2 olacaq müsbət 2, x3 olacaq mənfi 1 və x4 də olacaq nə? Müsbət 1. Aha. Bu da bitdi. Keçən növbətiyə təmizləyim lövhəni. Deməli, hansını yazdıq? Bunu yazdıq. İndi yazırıq B variantını. B variantında tənlik necədir? X-in kvadratı üstə gələk 2 vurulsun modulda x, çıxaq
3 bərabərdir 0. Yenə, baxın, x kvadratının əvəzinə modulda x'in kvadratı yazıram. Üstə gələ 2 vurulsun modulda x çıxaq 3 bərabərdir 0. Yenə nə edəcəm? Modulda x'a bir dənə t deyəcəm. Bu artıq olacaq t'nin kvadratı. Üstə gələ 2 t çıxaq 3 bərabərdir 0. Wiet teoreminə görə çevrilmiş kvadrat tənliyin köklərinin hasili sərbəst həddə bərabərdir, yəni mənfi 3-ə bərabərdir. Köklərinin cəmi isə bərabərdir x işarə ilə ikinci əmsal. İkinci əmsal müsbət 2-də əks olacaq mənfi 2. Bu zaman hansı ədədlər olacaq? Ədədlərdən biri mənfi, biri müsbət. Mənfi 3 və müsbət 1. Mənfi 3-ü müsbət 1-ə vuranda mənfi 3 edir. Mənfi 3-ün üzərinə müsbət 1 gələndə edəcək mənfi 2. Aha, hasili mənfi 3, cəmi mənfi 2 olan ədədlərdən biri mənfi 3-ə bərabərdir, digəri isə 1-ə bərabərdir. Baxın, t nə idi? Modulda x idi da. Deməli, modulda x bərabərdir mənfi 3, modulda x bərabərdir müsbət 1. Aydındır ki, həl yoxdur. Nəyə görə? Çünki moduldakı ifadənin qiyməti mənfi ola bilməz. Amma buradan x bərabərdirsə 1-ə, deməli x bərabərdir müsbət mənfi 1. Yəni tənliyin 2 kökü var. X bərabərdir 1-ə, x bərabərdir, x 2 bərabərdir mənfi 1-ə. Bir dəfə müsbət 1, bir dəfə mənfi 1. Tənliyin köklərindən biri müsbət 1-ə, digəri isə mənfi 1-ə bərabərdir. Bu da 3-cü tapşırığımız idi. İndi isə keçək yazaq növbəti 4-cü tapşırığımıza. Deməli, 4-cü tapşırığımızda nə deyir? Çalışma nömrə 4-də. Deyir ki, M-in hansı qiymətlərində bu tənliyi ödəyən həqiqi ədəd yeganədir? Aha, biz bilirik ki, diskriminant. Diskriminant 0-dan kiçik olanda tənliyin həqiqi kökü yoxdur. Diskriminant 0-a bərabər olanda tənliyi ödəyən yeganə ədəd olur, yəni tənliyin 2 dənə bərabər, belə deyim, kökü olur. Diskriminant 0-dan böyük olanda da ki, tənliyin 2 müxtəlif kökü olur. İndi bizə nə lazımdır? Tənliyi ödəyən yeganə həqiqi ədəd lazımdır. Bunun üçün də diskriminantı 0-a bərabər etməliyik. Diskriminant 0-a bərabər olmalıdır. Bəs diskriminant nədir? Gəlin əvvəlcə tənliyə baxaq. Üstə gələk 1 vurulsun x-in kvadratı. Üstə gələk, mötərizi daxilində 2m çıxaq 1 vurulsun x. Üstə gələk, m çıxılsın 1 bərabərdir 0. Baxın, gəlin buradan əmsalları təyin edək. A əmsalı nədir? X kvadratının qarşısındakı, yəni m üstə gəl 1, bəs B əmsalı x-in qarşısındakı, yəni 2m çıxaq 1. C əmsaldakı sərbəst həd, yəni m çıxaq 1-dir. Düzdürmü? Diskriminant nə idi ümumiyyətlə? Diskriminant bərabərdir B-nin kvadratı çıxaq 4AC. Diskriminant 0 olmalıdır. Yəni B kvadratı çıxaq 4AC-ni 0-a bərabər etməliyəm. Həll edək. Baxın, B nədir? 2m çıxaq 1. Deməli, B-nin yerinə yazıram 2m çıxaq 1. B-nin kvadratı çıx, buradan yazıram çıx, 4 vurulsun A. A nədir? M üstə 1. M üstə gəl 1. Vurulsun C. C-dəki nədir? M çıxaq 1. Bunu nəyə bərabər edəcəm? 0-a bərabər edəcəm. Görün, bu tənlik M-in hansı qiymətində 0-a bərabərdir? 2M çıxaq 1-i kvadrata yüksəldirəm. Birincinin kvadratı 2M-in kvadratı edir. 4 vur M-in kvadratı. Çıxılsın. Birincinin ikinci hasilinin kimisli 2 vur M vur 1. 2M onu da kimisli eləcə 4M. Üstə gələ ikincinin kvadratı 1-in kvadratı 1. Sonra mənfi 4 vurulsun. Əvvəlcə bu ikisini vurub açıram. Deməli, M vurulsun M edəcək M-in kvadratı. M vurulsun mənfi 1 edəcək mənfi M. 1 vurulsun M edəcək müsbət 1. Əslində bu düsturuydu da. Bunu belə uzun-uzadı yazdım. Düsturuydu da bu. Baxın, M çıxaq 1 vurulsun M üstə gəl 1 nədir? M kvadratı çıxaq 1-in kvadratı, M-in kvadratı çıxaq, 1-in kvadratı da 1-dir, bərabərdir 0. Aha,
4 vurulsun. M'in kvadratı çıx. 4M üstə gələk 1. Mənfi 4'ü vururam M kvadratına. Mənfini müsbətə vururam edəcəm mənfi. 4 vurulsun M'in kvadratı. Mənfi 4'ü mənfi 1'ə vururam. 2 mənfinin hasili eləyəcəm müsbət. 4'ü 1'ə vuranda 4 bərabərdir 0. 4 vur M kvadratından 4 vur M kvadratını çıxanda 0 edəcək. Mənfi 4M 1 ilə 4'ün cəmi edəcək 5. Üstə 5 bərabərdir 0. Mənfi 4M'i qarşıya keçirsəm, olacaq 5 bərabərdir. Mənfi 4M qarşıya keçdi oldu, müsbət 4M. Buradan da ki, M məçhul vuruqdur. Məçhul vuruğu tapmaq üçün hasili bölürəm digər vuruğa. Yəni 5'i bölürəm 4'ə, M də bərabərdir. Nəyə? Qarşıq ədədə çevirsəm, 1 tam 4'də 1'ə. Deməli, M bərabərdir 1 tam 4'də 1 olduqda tənliyin ödəyən həqiqi ədəd yeganə olur. 1 tam 4'də 1 və ya 1 tam nə? %25. Yəni ki, 1'i 4'ə böləndə 0 tam %25, tamdakı 1, 1 tam %25. Aha, bu da 4-cü tapşırıq. Lövhəni təmizləyib keçə yazaq 5-ci tapşırığı. Çalışma nömrə 5. 5-ci tapşırıqda yazır ki, tənliyi həll edin. Aha, A variantına baxaq. A variantındakı tənlik, baxın, mötərizə daxilində x üstə gələk 1, vurulsun mötərizə daxilində x üstə gələk 2, bərabərdir 18 üstə gələk 3x. Aha, gəlin əvvəlcə bu ikisini vuraq açaq. X vur x. Eləcək nə x-ın kvadratı? X vur 2. Hamısı müsbət. İşarələrimiz müsbət olacaq. 2x. 1 vur x. 1x, yəni x. 1 vur 2, 2. Bərabərdir 18 üstə gəl 3x. Sonra x-ın kvadratı 2x ilə 1x-i toplayıram eləyir 3x. Üstə gələk 2. Bərabərdir 18 üstə gələk 3x. İndi hamısını keçirdək sola. X-ın kvadratı soldakiləri əvvəlcə olduğu kimi yazıram. Üstə 3x üstə gələk 2. 18-i sağdan sola gətirirəm. Olur mənfi 18. Müsbət 3x-i sağdan sola gətirirəm. Olur mənfi 3x. Bərabərdir 0. X-ın kvadratı, bu mənfi 3x-dən müsbət 3x, daha doğrusu, cəmi 0 edir. 18-dən 2 çıxanda 16 edir, lakin işarə mənfi edir. Mənfi 16 bərabərdir 0. X kvadratı bərabərdir, bu mənfi 16-nı keçirdirəm, qarşıya olur müsbət 16. Aydındır ki, natamam kvadrat tənlikdir. X kvadratı 16-dırsa, deməli, x bərabərdir müsbət mənfi kök altında 16. Oradan da alınır ki, x bərabərdir müsbət mənfi 16-dan da kökdə 4 çıxır. Deməli, tənliyin 2 kökü var. Köklərdən biri müsbət 4-dü, digəri isə mənfi 4-dü. Yazaq növbəti B variantını. Deməli, B variantında x çıxaq 3-ün kvadratı üstə gələk x üstə gələk 1-in kvadratı bərabərdir 10. Müxtəsər vurma düsturundan istifadə edərək kvadrata yüksəltmə əməllərini yerinə yetirək. Birincinin kvadratı, x-in kvadratı çıxaq. Birincinin ikinciyə hasilinin iki misli x vuraq 3 vur 2, yəni 6x. Üstə gələk 3-ün kvadratı, yəni 9. Üstə gələk buradan. Birincinin kvadratı, x-in kvadratı, 2 vur x vur 1, yəni 2x, üstə gələk 1-in kvadratı, yəni 1. Və əslində gəlin onu da keçirdək bir dəfəlik bura. O müsbətdir, bunların yanına gələndə olacaq mənfi 10, bərabərdir 0. 2 dənə x kvadratı, nəticə 2 vur x kvadratı. Sonra oxşar hədləri islah edirəm. Mənfi 6x, müsbət 2x. Mənfi 6 üzərinə 2 gələndə mənfi 4 edir, olacaq mənfi 4x. Sonra baxın, 9 üstə 1, 10 eləyir. 10-dan 10 çıxanda 0.
Aha. Na tamam kvadrat dərinlikdə vuruqları ayıraq. 2x-i çıxartsam mötərizə xaricinə, mötərizənin daxilində nə qalır? Buradan 2 mötərizə xaricindədir, x-in biri mötərizə xaricindədir, biri qalacaq mötərizə daxilində. Çıx. Bu x mötərizə xaricində 4-ün 2 vuruğu, mötərizə xaricində de 2 vuruğu qaldı daxildə. Bərabərdir 0. Hasilin 0 olması üçün vuruqlardan biri 0-dır. Yəni heç olmasa biri 0-dır. Ya 2x bərabər 0-dır, ya da x 2 bərabərdir 0. Hər tərəfi 2-yə bölsəm, 2x-i 2-yə böləndə x, 0-ı 2-yə böləndə 0. Deməli x 1 bərabərdir 0. Buradan da ki, həll etsəm, mənfi 2 qarşıya keçdikdə olacaq müsbət 2, x 2 bərabərdir 2. Deməli, tənliyin köklərindən biri 0-a, digəri 2-yə bərabərdir. C variantını yazaq. Deməli, C variantında yazır ki, x çıxaq 2-nin kvadratı, üstə gələk x vuraq, x üstə gələk 4, bərabərdir 22. Bunu kvadrata yüksəldək. X-in kvadratı çıxaq 2 vuraq, 2 vuraq x, 4x. Üstə gələk 2-nin kvadratı 4. Üstə gələk, bundakı vuraq açaq. Müsbət x-nə müsbət x-in hasili. Müsbət x kvadratı. Müsbət x-nə müsbət 4. Eləcə müsbət 4x. Gəlin 22-ni də gətirək bunların yanına. 22 müsbətdir. Bura gələndə olacaq mənfi 22. Bərabərdir 0. Baxın. 2 dənə x kvadratı. Nə etdi? 2 vur x kvadratı. Mənfi 4x ilə müsbət 4x. 0 etdi. 22-dən 4 çıxanda 18 edir. Lakin 22-nin işarəsi, yəni modulu böyüyün işarəsi mənfi olduğundan işarəmiz mənfi edir. Bərabərdir 0. Sonra 2 vur x kvadratı mənfi 18-i qarşıya keçirdirəm. Edir müsbət 18 və hər tərəfi 2-yə bölürəm. 2 vur x kvadratını 2-yə böləndə x kvadratı bərabərdir. 18-i 2-yə böləndə 9. X-in kvadratı 9-a bərabərdirsə, deməli x1, x2 nəyə bərabər olacaq? Müsbət mənfi kök altında 9. 9-dan da kökdən 3 çıxır. Deməli tənliyin köklərindən biri müsbət 3, digəri isə mənfi 3-ə bərabərdir. Yazaq D variantını. Deməli, D variantında 8 çıxaq 3x bərabərdir mötərizə daxilində x üstə gələk 2 vurulsun mötərizə daxilində x üstə gələk 4. 8 çıxaq 3x bərabərdir. Vurub açıq. X-i vururam x-a. X kvadratı. X-i vururam 4-ə. 4x. 2-ni vururam x-a. 2x, hamısı müsbət. 2-ni vururam 4-ə, 8. Aha. Və sağa keçirdək hamısını. 8, daha doğrusu sola keçirdək. 8 çıxaq 3x. Gəlin sağa əvvəlcə buradakı oxşar hədləri islah edək. X kvadratı 4x-dən 2x edəcək 6x. Üstə gələk 8. Sağa keçirdək. Hə. 8 də keçirdək sağa. Mənfi 3x də keçirdək sağa. Solda qalacaq 0. Yəni, heç nə qalmadı da 0. X kvadratı üstə 6x, üstə 8 bu sağda olanlardır. Baxın, 8 müsbətdir. Soldan sağa keçdi oldu, mənfi 8. Mənfi 3x mənfidir. Qarşıya keçdi oldu, müsbət 3x. Müsbət 8 ilə mənfi 8-in cəmi 0 edir. Nə qalır? X-in kvadratı. Bərabərliyin sağ-sol tərəflərinin yerini dəyişdirəcəm. 6x-dan 3x-in cəmi edəcək 9x bərabərdir 0. Və buradan x-i mötərizə xaricinə çıxarsam, x-in biri qalacaq daxildə, üstə gələ x mötərizə xaricində də 9 qaldı daxildə. Bərabərdir 0, burada da hasilin 0 olması üçün vuruqlardan heç olmasa biri 0-dır. Ya bu x bərabərdir 0, ya da ki x üstə gələ 9 bərabərdir 0, buradan da anlı ki x bərabərdir. 9-u qarşıya keçirdirəm, olur mənfi 9, deməli tənliyin köklərindən biri 0-a, digəri isə mənfi 9-a bərabərdir. 5-ci tapşırığımız bitdi. İndi isə yazaq 6-cı tapşırığımızı.
Deməli, çalışma nömrə 6. Çalışma nömrə 6. Tənliyin köklərini tapın deyir. Aha, A variantını yazaq birinci. A variantında yazıb ki, x üstə gələk 1, vurulsun 2x çıxaq 3, bərabərdir 7. Vurub açaq solu. Deməli, x-ı vururam 2x-a. Müsbət də olacaq. Müsbət 2 vur x kvadratı. X-ı vururam mənfi 3-ə. Müsbəti mənfiyə vururam. İşarə mənfi 3x. 1-i vururam 2x-a. 2x. 1-i də vururam mənfi 3-ə. Mənfi 3 bərabərdir 7. Deməli, 2 vur x kvadratı. Mənfi 3x-la müsbət 2x. Nə edəcək? Mənfi x. Çıxaq 3. Bu 7-ni də gətirirəm bunların yanına. Müsbəti də olacaq. Mənfi 7. Bərabərdir 0. Buradan alınacaq ki, 2 vuraq, x kvadratı çıxaq 3. Mənfi 3 ilə mənfi 7 nə edəcək? Mənfi 10. Bərabərdir 0. Buradan da ki, vuruqları ayıraq. 2 dənə m və n ədədləri götürək, tapaq. Hasil olsun a ilə s-nin hasilinə. 2 ilə mənfi 10. Hasili mənfi 20. Cəmi də bərabər olsun b-yə, mənfi 1-ə yəni. B nədir? Burada mənfi 1-dir də. Bu da ki, nədir? 5 və 4. İndi işarələri də təyin edəcəm. Cəmi mənfi olması üçün modulu böyükdür, deməli, mənfi olan. Mənfi 5-i 4-ə vuranda mənfi 20. Mənfi 5-in üzərinə 4 gələndə mənfi 1. Aha, hasili mənfi 20, cəmi mənfi 1 olan ədədlərdən biri. Mənfi 5, digəri 4-dür. O zaman mən buradakı mənfi 1-in əvəzinə, yəni buradakı mənfi x-in əvəzinə yazacam ki, mənfi 5x müsbət 4x. Ədədlərdən biri mənfi 5, digəri 4-dür. Biz necə yazırdıq? Üstə gəl mx, üstə gəl nx yazırdıq. M mənfi oldu, m müsbət oldu. Yəni, biri mənfi, biri müsbət oldu. Ona görə yazırıq, çıx 5x, üstə 4x. Buradan da yazırıq, çıx 10. Bərabərdir 0. Bu x-indən 2x, yox, x-ı çıxardaq mötərizə xaricinə. Nə qalır? 2 qalır. X-ın 1 qalır. Çıx. Buradan da ki, sadəcə 5 qalır. Üstə gələk, buradan da 2-ni çıxardaq mötərizə xaricinə. Nə qalır? 4-ü 2-yə böləndə 2, bir də x-ın 1-i. Çıx, onu da 2-yə böləndə 5. Bərabərdir 0. İndi buradan da ki, 2x çıxaq, 5-i çıxardıram mötərizə xaricinə. Mötərizənin daxilində qalacaq bu x-ın 1-i, yəni bu x. Bir də üzərinə gəlinsin nə? 2. Bərabərdir 0. Hasilin də 0 olması üçün vuruqlardan heç olmasa biri 0-dır. 2x çıxaq 5 bərabərdir 0 ya da x üstə gələk 2 bərabərdir 0. Buradan alınır ki, 2x bərabərdir. Mənfi 5-i qarşıya keçirdirəm, müsbət 5. X də bərabərdir 5-i 2-yə böləndə 2 tam 10-da 5. Tənliyin köklərindən biri 2 tam 10-da 5-dir. Digəri də 2-ni qarşıya keçirdəndə olacaq mənfi 2. Digər kök də oldu, mənfi 2. Deməli, birinci kök köklərdən biri 2 tam 10-da 5-ə. Digəri isə mənfi 2-yə bərabərdir. Bu A variantı. Lövhəni təmizləyib B variantını yazaq. Yazaq B variantını. Deməli, B variantındakı yazıb ki, x vurulsun. Mötərizə daxilində 3x çıxaq 2 bərabərdir 5x çıxaq 2 vurulsun. Mötərizə daxilində x çıxaq 1. Vurub açırıq hamısını. X-i vururam 3x-a edir 3 vurulsun x-ın kvadratı. X-i vururam mənfi 2-yə edir mənfi 2x bərabərdir. Sağ tərəfi də vurub açıram. 5x-i vururam x-a 5 vur x kvadratı edir. 5x-i vururam mənfi 1-ə, mənfi 5. Mənfi 2-ni vururam x-a, mənfi 2. Mənfi 2 ilə mənfi 1, 2 mənfi müsbət edəcək. 2-ni 1-ə vuranda 2. Aha. İndi hamısını keçirdək sola və oxşar hədləri islah edək.
3 vurulsun x kvadratı və mənfi 2x. Bu elə soldaydı. 5 vur x kvadratını sağdan sola keçirdirəm olur mənfi 5 vur x kvadratı. Baxın, bu ikisinin cəmi nədir? Mənfi 7x. Mənfi 7-ni qarşıya keçirdəndə x işarəyini keçir olur müsbət 7x. Bu müsbət 2-ni də qarşıya keçirdirəm olur mənfi 2 bərabərdir 0. 3 vur x kvadratı, mənfi 5 vur x kvadratı. Oxşar hətt. Əmsallarını toplayıram. Mənfi 5 ilə 3 nə edəcək? Mənfi 2 vur x-ın kvadratı. Sonra mənfi 2x və 7x nə edəcək? Mənfi 2 ilə 7 nə edəcək? 5. 7-dən 2 çıxıram 5. Müsbət edir də, müsbət 5. Modulu böyük olan müsbətdir. Müsbət 5x. Çıxaq 2 bərabərdir 0. Gəlin mənfiyə vuraq. Mənfi 2x kvadratını mənfiyə vuranda müsbət edir. 5x-ı mənfiyə vuranda mənfi 5x edir. Mənfi 2-ni də mənfiyə vuranda müsbət 2 edəcək. Mənfi 2-ni mənfiyə vuranda müsbət edir. Mənfi 1-ə vurduqda. 0-ı da mənfiyə vuranda elə 0 edir. Aha. İndi diskriminanta bax. Diskriminant bərabərdir B-nin kvadratı. Mənfi 5-in kvadratı 25 çıxaq. 4 vurulsun. A vurulsun C. A 2-dir, C 2-dir. 2-ni 2-yə vuranda 4, 4-ü də 4-ə vuranda 16. 25-dən 16 çıxanda 9. O zaman x1, x2 bərabər olacaq nəyə? Mənfi B. B mənfi 5-də əksi olacaq müsbət 5. Plus, minus, kök altında D. Kök altında 9. 9-dan kök nə çıxır? 3. Kök altında 3, kök altında 9, yəni 3. Bölünsün 2A. A 2-dir. 2-ni də 2-yə vuranda eləyəcək 4. Deməli, x1 bərabərdir. Bir dəfə 5 çıx, 3 bölünsün 4. x2 bərabər olacaq 5 üstə 3 bölünsün 4. 5 üstə 3, 8, 8-i 4-ə böləndə 2. Burada da ki, 5-dən 3 çıxanda 2, 2-ni 4-ə böləndə 0, tam onda 5. Deməli, təlinin köklərindən biri 0, tam onda 5-ə, digəri isə 2-yə bərabərdir. Yazaq C variantını. Deməli, C variantında x üstə gələk 8 vurulsun, x çıxaq 9 üstə gəlinsin 52 bərabərdir 0 vurub açıq. X vur x, x-ın kvadratı. X vur mənfi 9, mənfi 9 x, müsbət 8 və x, müsbət x eləcək, müsbət 8 x. 8-i də mənfi 9-a vuranda mənfi 72 üstə gəl 52 bərabərdir 0. Deməli, x-ın kvadratı 9-dan 8 çıxanda 1, 1-i də x-a vuranda eləcək x. İşarə nə olacaq? Modulu böyüyün işarəsi, yəni mənfi. Burada da ki, modulu böyük 70, mənfi 72-dir. 72-dən 52 çıxacaq da, yəni modulu böyük mənfidir. Cavab nə edəcək? 0, 2, 20, mənfi 20, bərabərdir 0. Deməli, Veyt teoreminə əsasən tənliyin köklərinin hasili C-yə, yəni mənfi 20-yə, tənliyin köklərinin cəmi isə X işarə ilə ikinci əmsalı, yəni mənfi 1-in əksi müsbət 1-ə bərabərdir. Bu da ki, 4 və 5-dir, amma hansı mənfidir? Modulu böyük olan müsbətdir. Modulu kiçik olandır, mənfi olan. Mənfi 4-ü 5-ə vuranda mənfi 20 eləyir. Mənfi 4-dən 5-in də cəmi, yəni 5-dən 4 çıxanda 1. Hasili mənfi 20, cəmi 1 olan ədədlərdən biri gördüyümüz kimi mənfi 4, digəri 5 olduğuna görə, deməli tənliyin köklərindən biri mənfi 4-də, digəri isə 5-ə bərabərdir. Yazaq növbəti D variantını. Deməli, D variantında yazıb ki, x vuraq, x üstə gələk 7, bərabərdir 2 çıxaq x, vurulsun, x üstə gələk 2. Üstümü? Aha, baxın, vurub açıram, x-ı vururam x-a, eləyir x kvadratı. X-ı vururam 7-yə. Edir 7x bərabərdir. Baxın, bu nədir? 2 çıx x, bu da ki, x üstə 2 və yaxud da 2 üstə x. Toplananların yerin dəyişində cəm dəyişmir. 2 çıx x, vurulsun 2 üstə x.
A çıx B vurulsun A işte B neyin? Düz durudur. A'nın kvadratı çıx B'nin kvadratı. Burada da olacak. 2'nin kvadratı. Yəni 4 çıx X'ın kvadratı. Aha. İndi hamısını keçirdik sola. X'ın kvadratı üstte 7x soldadır. 4'ü keçirdirəm sağdan sola. Olur mənfi 4. Əks işarəyinə. Mənfi x kvadratını da keçirdirəm sağdan sola. Mənfi də olacaq müsbət x kvadratı. Bərabərdir 0. İndi oxşar hədlərə baxaq. X kvadratı, x kvadratı. 2 dənə x kvadratının cəmi edəcək 2 vurulsun x kvadratı. Üstə gələk 7x çıxaq 4 bərabərdir 0. Diskriminant hesablayaq. Diskriminant bərabərdir. B'nin kvadratı, 7'nin kvadratı 49. Çıx 4 vurulsun AC. A ilə C'nin hasili 2 və mənfi 4'ün hasili mənfi 8 edəcək. 49 ile 2 dənə mənfi olanda müsbət. 4'ü də 8'ə vuranda 32. 49 ile 32'nin cəmi edəcək. Deməli 81, 81 edir. Diskriminant 81'ə bərabərdir. O zaman köklərdən köklər, yəni x1 və x2 bərabərdir. Mənfi b, yəni mənfi 7. Plus, minus, kök altında 81. 81'dən kök çıxanda 9 çıxacaq. Bölünsün 2a. A da 2'dir. 2 vur a, yəni 2 vur 2. Nə edəcək? 4. O zaman x1 bərabərdir. Bir dəfə mənfi 7 çıx 9 böl 4. x2 də bərabərdir. Bir dəfə mənfi 7 üstə 9 böl 4. Baxın, 2 dənə mənfi eləcək mənfi. 7 və 9-un cəmi 16. 16-nı 4-ə böləndə 4. x1 mənfi 4-dür. x2 9-dan 7 çıxanda 2. 2-ni də 4-ə böləndə 0 tam 10-da 5. Deməli köklərdən biri mənfi 4-də, digəri isə 0 tam 10-da 5-ə bərabərdir. Bu da 6-cı tapşırığımız. Bitti 6-cı tapşırığımız. Keçək yazaq 7-ci tapşırığımızı. Aha, 7-ci tapşırıq. Çalışma nömrə 7. Tənliyin köklərini tapın deyir. Bir A variantını tapaq. Deməli, x üstə gələk 1-in kvadratı bərabərdir. 2x çıxaq 1-in kvadratı. Kvadratı yüksəldək. Deməli, birincinin kvadratı üstə gələk x vur 1-in, yəni x-in kimisli 2x üstə gələk 1-in kvadratı, yəni 1 bərabərdir buradan da. 2x'ın kvadratı 4 vur x kvadratı çıx. 2 vur. Baxın, birincinin ikinci hasili nədir? 2x. Onu da 2'ye vuranda 4x. Üstə gəl 1'in kvadratı, yəni 1. Hamısını keçirdək sağa. Solda qalacaq 1. Hamısını sağa keçirdirəm. Deməli, sağdakıları olduğu kimi saxlayıram. 4x kvadratı çıxaq 4x üstə gələk 1. Baxın, bu x kvadratı soldadır. Sola keçirdirəm. Müsbət olacaq mənfi x kvadratı. 2x'ı sağdan, soldan... mən bayaqdan sol... Bir dəqiqə. Mən desən, solla sağı qarışıq dedim. Fikriniz qarışmasın deyə yenidən izah edirəm. Baxın, buradakıların hamısını keçirdirəm sağa. Solda artıq 0 qalacaq, düzdür mü? Solda 0 qalacaq. Sağda da bunlar öz yerində qalacaq. Yəni 4 vurulsun x kvadratı, çıxaq 4x, üstə gələk 1. Bunlar öz yerində qalır. Sonra bu x kvadratını keçirdirəm qarşıya, mənfi x kvadratı. 2x-i qarşıya keçirdirəm, əks işarə ilə keçir olur, mənfi 2x. 1-i də qarşıya keçirdirəm, əks işarə ilə keçir olur, mənfi 1. Müsbət 1 ilə mənfi 1-in cəmi 0 edir. Nə qalır? 0 bərabərdir. 4 dənə x-dən 1 dənə x-i çıxıram. Edir 3 vur x kvadratı. Mənfi 4x, mənfi 2x. Əmsallarına baxıram. Mənfi 4 ilə mənfi 2-ni toplayanda nə edir? Mənfi 6. X-i də unutmuram. Sağ və sol tərəflərini yerini dəyişdirsəm, 3 vur x kvadratı çıxaq 6x bərabərdir 0 və hər tərəfi 3-ə bölsəm, 3x kvadratını 3-ə bölürəm, edir x kvadratı çıxaq 6x-i 3-ə bölürəm, 2x bərabərdir 0. Gördüyümüz kimi bu natamam kvadrat tənlikdir. X-i çıxardıram mötərizə xaricinə nə qalır? Deməli, x-in 1-i çıxaq, buradan da 2 bərabərdir 0.
Hasilin de sıfır olması için vuruqlardan heç olmasa biri sıfırdır. Ya x bərabərdir sıfır, ya da x çıxaq 2 bərabərdir sıfır. Buradan da alınır ki, x bərabərdir. Mənfi 2-ni keçirdirəm qarşıya, edirəm müsbət 2. Deməli, x 1 sıfıra bərabərdir, x 2 də 2-yə bərabərdir. Yazaq növbəti. B variantını yazaq. Deməli, buranı təmizləyim. Deməli, B variantında x'in kubu üstə gələk 8 bərabərdir x üstə gələk 2-nin kubu. Aha, sol olduğu kimi qalsın. Sağdakı açaq. Müxtəsər vurma düsturundan istifadə edib açaq. X'in kubu üstə gələk 3 vurulsun. Birincinin kvadratı x'in kvadratı vur. İkinci, yəni 2. Yəni 2 vur x kvadratı. Oradakı 2 ilə bu üçün hasili eləcə nə? 6. 6 vuraq x kvadratı. Üstə gələk. Deməli, 3 vurulsun. X vurulsun 2-nin kvadratı. 2-nin kvadratı 4. 4-ü çavuranda 12 vur x. Üstə gələk 2-nin kubu, yəni 8. Hamısını keçirdək sola. Deməli, x kubu üstə gəl 8 qalır öz yerində. X kubunu keçirdirəm sola. Mənfi x kubu. Sonra 6 vur x kvadratını keçirdirəm sola. Mənfi 6 vur x kvadratı. Hamısı müsbətdir, qarşıya mənfi olaraq keçəcək. Mənfi 12x və mənfi 8. Sağda artıq 0 qalacaq. Baxın, x kubundan x kubunu çıxanda 0. 8-dən 8-i çıxanda 0 nə qalır? Mənfi 6 vur x kvadratı. Bir də mənfi 12x bərabərdir 0. Hər tərəfi mənfi 6-ya bölək. Mənfi 6-nı mənfi 6-ya böləndə 1. Biri də x kvadratına vuranda x kvadratı çıxaq. Daha doğrusu, baxın, mənfi 12-ni mənfi 6-ya böləndə müsbət 2 edir. Üstə gəl 2x bərabərdir 0. X-i mötərizə xaricinə çıxartsam, burada qalır x-in 1-i, üzərinə gəlsin, x mötərizə xaricində də 2 qaldı. Bərabərdir 0, hasilin də 0 olması üçün vuruqlardan heç olmasa biri 0-dır. Ya x bərabərdir 0, ya da x üstə gələk 2 bərabərdir 0. Buradan da alınır ki, x bərabərdir. 2-ni qarşıya keçirdirəm, olur mənfi 2. Deməli, x1 0-dır, x2 mənfi 2-dir. Deməli, tənliyin köklərindən biri 0-a, digəri mənfi 2-yə bərabərdir. Yazaq növbəti C variantını. Deməli, C variantında nə yazır? 6x üstə gələk 1 bölünsün 3. Çıxaq 4 vur x kvadratı çıxaq 3 bölünsün 2. Bərabərdir 7 bölünsün 3. Gəlin, hər tərəfi elə bir ədədə vuraq ki, məxrəclər ixtisar geçsin, məxrəclərdə 1 qalsın. Aydındır ki, 3 və 2-nin nəyi olacaq? Həm 3-ə bölünsün, həm 2-yə. 6, düzdür mü? 6-ya vuraq. 6-nı vururam bu birincisinə. Yəni 6x üstə 1 bölünsün 3-ə. Çıx. 6-nı vururam bu ikincisinə. Yəni 4 vurulsun x kvadratı çıxaq. 3 bölünsün 2-yə. Bərabərdir. Təbii ki, 7 bölünsün 3-ü də. Yəni 3-də 7-ni də vururam 6-ya. 6 və 3-ü ixtisar aparıram. 1, 2. 6 və 2-ni ixtisar aparıram. Burada 1, 2-yə ixtisar aparıram da. 6-nı 2-yə böləndə 3. Buradan da 3-lə 6-nı yenə ixtisar aparıram. 3-ü 3-ə böləndə 1, 6-nı 3-ə böləndə 2. 2-ni vuracağım bu sürətə. Məxrəc artıq 1 olduğundan yazmırıq. 2-ni vururam 6x-a. 12x. 2-ni vururam 1-ə. Müsbət 2. Baxın, mənfi 3-ü. Vuracam 4 vur x kvadratına. Mənfini müsbətə vururam. İşarə mənfi. 3-ü vururam 4-ə. 12 vuraq x kvadratı. Sonra mənfi 3-ü vururam mənfi 3-ə. Mənfini mənfiyə vururam. Müsbət 3-ü 3-ə vururam. 9 bərabərdir. 7-ni 2-yə vururam. 14. Aha. İndi mənfi 12 vur x kvadratı qalır öz yerində. Müsbət 12x qalır öz yerində. 2 və 9-un cəmi edir 11.
14'ü də qarşıya keçirsəm, mənfi 14 bərabərdir 0. Və bu x-dir. Mənfi 12 vur x kvadratı, üstə gələk 12x, 11-dən 14 çıxanda mənfi 3 bərabərdir 0. Mənfi 1-ə vursam, bu eləcəyini əks işarı ilə yazacaq da, 12 vurulsun x kvadratı, bu eləcə mənfi 12x, bu da ki, müsbət 3. Baxın, mənfini mənfiyə böldüm, müsbət. Müsbəti mənfiyə böldüm, mənfi. Mənfini mənfiyə böldüm, müsbət. 0-ı da mənfiyə böləndə ilə 0. Aha. Deməli, buradan əslində hər tərəfi 3-ə də bölməliyik. Gəlin, hər tərəfi 3-ə də bölək, daha kiçik olsun. 12-ni 3-ə böləndə 4 vurulsun x kvadratı çıx. 12-ni 3-ə böləndə 4x üstə gəl. 3-ü də 3-ə böləndə 1 bərabərdir 0. D bölünsün 4 ilə hesablayaq. Deməli, bərabərdir. B-nin yarısının kvadratı. B-nin yarısı 2-dir. 2-nin kvadratı eləyəcək nə? 2-nin kvadratı 4. Çıxaq, 4 vurulsun AC. Daha doğrusu burada 4 yoxdur da vurulsun, daha doğrusu çıxılsın AC. A 4-dür, C 1-dir. 4-ü 1-ə vuranda 4 diskriminant 0-dır. Deməli, köklər nədir? Köklər ikisi də bir-birinə bərabərdir. X1 bərabərdir, X2 bərabərdir nəyə? Mənfi B böl 2. Baxın, B böl 2 mənfi 2-dir. Düzdürmü? Mənfi 2-nin əksi müsbət 2. Bölünsün A. A nədir? 4. Deməli, x1 və x2 bir-birinə bərabərdir. O da neçədir? 0 tam 10-da 5. Tənliyin kökləri ikisi bir-birinə bərabərdir və hər biri 0 tam 10-da 5-dir. Yazaq D variantını. Deməli, D variantında. Mənfi 7x çıxaq 5 böl 4. Bərabərdir. 4 vuraq x kvadratı çıxaq 3 böl 2. Hər tərəfi 4-ə vursam. Baxın, 4-ə vursam hər tərəfi. 4-dən ixtisar gedəcək. Nə qalacaq? Mənfi 7x çıxaq 5. Bərabərdir. 2 və 4 ixtisar gedir 2-yə. Burada 1, burada 2 qalır. İndi vurub açaq. 2-ni vursam 4 vur x kvadratı. Nə edəcək? 8 vur x kvadratı. 2-ni vursam mənfi 3-ə, mənfi 6. Aha. Bərabərliyin sağ və sol tərəflərinin yerini dəyişdirək. Sadəcə sağdan solun yerini dəyişdirdim. Başqa heç nə. İndi 8 vuraq x kvadratı qalsın öz yerində. Mənfi 6 da qalsın öz yerində. Mənfi 7x-i sağdan sola gətirirəm, olur müsbət 7x. Mənfi 5-i də gətirirəm qarşıya, olur müsbət 5. Bərabərdir 0. Olur ki, 8 vuraq x kvadratı üstə gələk 7x, mənfi 6 üstə 5, eləyəcək mənfi 1, bərabərdir 0, 6-dan 5 çıxanda 1, 6-nın işarəsi mənfi olduğunda mənfi 1. Diskriminant hesablayaq, diskriminant bərabərdir. B-nin kvadratı, 7-nin kvadratı 49, çıxaq 4AC, baxın. 4 vurulsun. A-nın AC-nin hasili 8-i vururam, mənfi 1-ə, mənfi 8. Bərabərdir 49, üstə gələk 2 dənə mənfi müsbət etdiyindən üstə gəl yazdım. 4-ü 8-ə vuranda 32 və 32 ilə 49-un cəmi 81. İndi x1 və x2-ni tapaq. x1, x2 bərabərdir. Mənfi b, yəni mənfi 7. Plus, minus kök altında d, yəni kök altında 81. 81-dən də kök nə çıxır? 9. Bölünsün 2a. A nədir? 8. 8-i də vururam 2-yə 16. Deməli, x1 bərabərdir, mənfi 7 bir dəfə üstə gəl, 9 bölünsün 16. x2 də bərabərdir, mənfi 7 bir dəfə də çıx, 9 bölünsün 16. Baxın, 9-dan 7 çıxanda 2, 2 böl 16. 2-lər 2 və 16 2-yə ixtisar getsə, 2-ni 2-yə böləndə 1, 16-nı 2-yə böləndə 8. Cavab nə edir? 8-də 1. Burada da ki, mənfi 7 ilə mənfi 9 mənfi 16 edir. Mənfini müsbətə böləndə işarə mənfi olacaq. 16-nı da 16-yə böləndə 1. Deməli, x1 mənfi 1-dir. x2 nədir? 8-də 1-dir. Yazaq, 7-ci tapşırığımız bitdi. Növbəti 8-ci tapşırığımızı yazaq. Thank you.
Deməli, çalışma nömrə 8. Yazır ki, düzbucaqlının bir tərəfinin uzunluğu digər tərəfinin uzunluğunun 2 mislindən 3 metr qısadır. Baxın, düzbucaqlının tərəfləri, yəni biri enidir, biri uzunluğudur da. Tərəflərindən düzbucaqlının bir tərəfinin uzunluğu digər tərəfinin uzunluğundan, digər tərəfinin uzunluğunu bilmir yaxı, gəlin ona x deyək. Düzbucaqlının həmin o dediyi digər tərəfinə x deyək. O zaman bir tərəfinin uzunluğu, yəni o biri tərəf, x yox, o biri tərəf, onun uzunluğu həmin bu digər tərəfinin, yəni x-dan, bu x-ın 2 mislindən daha doğrusu, yəni x vurulsun 2-dən, 3 metr qısadır. Yəni çıxacam 3-ü, baxın. Düzbucaqlının tərəflərindən biri digər tərəfin 2 mislindən, yəni digər tərəf x-dir, onun 2 mislindən, yəni 2x-dan 3 metr qısadır, 3 metr azdır. Nə edirəm? 3 çıxıram, 2x-dan çıxıram 3-ü. Gəlin x vuraq, 2 yox, 2x yazaq. Daha səliqəli yazılış olsun. 2x çıxaq 3. Tərəflərdən biri 2x çıxaq 3-dür, digəri isə x-dir. Düzbucaqlının sahəsi isə 299-dur. Baxın, sahə bərabərdir nəyə? 299-a. Sahə nəyə bərabərdir? Tərəflərinin hasilinə bərabərdir. Düzdürmü? Tərəflərini vururam bir-birinə. Tərəfləri vururam bir-birinə. Biri 2x çıxaq 3-dür. Digəri isə x-dir. Bunları vururam bir-birinə. Bərabər edirəm 299-a. Aha. İndi isə hesablayıb x-i tapaq, sonra da perimetri tapaq. Deməli, x-i vururam 2x-a. 2 vurulsun x kvadratı. X-i vururam mənfi 3-ə. Mənfi 3x bərabərdir 299. 2 vurulsun x kvadratı, çıxaq 3x. 299-u sağdan sola keçirdirəm. Mənfi 299 bərabərdir 0. İndi həll edək. Diskriminant bərabərdir b-nin kvadratı. Yəni, mənfi 3-ün kvadratı müsbət 9. Üstə gələk, daha doğrusu çıxılsın. 4 vurulsun a, yəni 2. Vurulsun b, yəni 299 bərabərdir. Daha doğrusu, mənfi 299. 9, burada 2 dənə mənfi olduğundan müsbət yazırıq. 4-ü 2-yə vuranda 8. 8-i də vuracaq 299-a. Deməli, 72 7 yadda, 72 üstə 7, 9, 7 yadda, 16 üstə 7, 23. 2392, 2392-nin də üzərinə 9 gələndə 2401 edir. Səhv etmirəmsə, bu 49-un kvadratı olmalıdır. Dənə yoxluyum. Deməli, 81, 4 yadda, 36 üstə 8, 45, 36, 12 üstə 3, 15, 1, 1, olmadı axı, bir dənə diqqətlə yazım. Deməli, 81, 8 yadda, 36 üstə, hə, 36-nın üzərinə 8 gələndə 44 eləyir. 1, 11 yadda, 8-dən hesablayacağım bir dəqiqə. 9-u 9-a vuranda 81, 8 yadda. 9-u 4-ə vuranda 36, üstə 8, 44. Üzdümü? 36, üstə 8, 44. Aha, 9-u 4-ə vuranda 36, 3 yadda. 4-ü 4-ə vuranda 16, 16, üstə 3, 19. Aha, deməli, burada 1, 10, 14, 2. Hə, deyirəm də 49-un kvadratı, 2401, 49-un kvadratı. Deməli, x1, x2 bərabər olacaq mənfi b. Mənfi 3-ün əksi, yəni 3, üstə gələk, kök altı, üstə gələk çıxaq, yəni plus minus. Kök altında 2401, dedik ki, 49-dur da. 49 bölünsün 2a. A 2-dir, 2-ni də 2-yə vuranda nə edir? 4. O zaman x1 bərabər olacaq 3 üstə gələk 49 bölünsün 4. x2 də bərabər olacaq 3 çıxaq 49 bölünsün 4.
Baxın, 3-dən 49 çanı mənfi eləyir. X2 mənfidir. X nədir? Tərəfin uzunluğu. Tərəfin uzunluğu mənfi ola bilməz. Biz deməli bunu hesablayacağıq. 3-ün üzərinə 49 gəldikdə, 3-ün üzərinə 49 gəldikdə, 52 və 52-ni də 4-ə böldükdə, bir dəfə, 3 dəfə, 13 edir. Digər mənfi olduğundan götürmürük, biz 13 cavabını götürürük. Deməli, tərəfi 13-dür, tərəflərindən biri 13-dür. Digər isə 2 vurulsun, 13, 26 çıxaq 3. Yəni 20. Deməli, 2 vurulsun, 13, 26 çıxaq 3. Daha doğrusu 23. 23-ə bərabərdir. Aha, deməli biri 13 metrdir, digəri isə 23 metrdir. Perimetrini hesablayaq, gəlin buradan silin buraları, perimetri hesablayacağım. Perimetr bərabərdir 2 vurulsun tərəflərinin cəmi 23 üstə gələk 13 bərabərdir 2 vurulsun. Deməli 23 ilə 13-ün cəmi 36, 36-nı da 2-yə vuranda cavab 72 etdi. Perimetr neçə oldu? 72 metr oldu. Perimetrimiz 72 metr oldu. Belə. Deməli, səhifə 66-da olan bütün tapşırıqlarımızın izahları oldu. Bu qədər. Hələlik.